qiyamət günü hər şeyə söz tapsaq, filan şey niyə eləmədin filan şey görə, filan şey niyə, bizi nə ilə susturacaqlar, İmam Hüseyni göstərəcəklər yaraların içində. Deyəcəklər, bəs bunun qapısına getmək, bu ki asandı idi. Niyə getmədin? Niyə ziyarətinə getmədin? Niyə salam vermədin? Niyə qapısına getmədin? Zəhmət deyil daxı, ləzzət idi. Ləzzət idi. İmam Hüseyin gələcək dayanacaq qarşımızda, onda hamı söz tapmayacaq demək. Bizə aiddir ya bu, burada oturanlar. Bu bizə aiddir. Niyə qapısına getmədin? Nəfəsül məhmumi li zulmina təsbih. Ramazan ayında oturur bu söz. Ramazan ayında kimin nəfəsi təsbih edir, oruç tutanın? Nəfəsi təsbih edir. Bir də deyir ki, bizim zülmümüzə ah çəkən adamların, qəmlənən, burada oturmuşsa indi, ya ağlayır bəziləri, ya da qəmlidir görürəm. Deyir, kim ki bizim hüznümüzlə qəmlənib nəfəsi təsbihdir. Demək, nur üstünə bir nur da gəldi Ramazan ayının nurunun üstünə.